uşaqlar biraz narahatdılar da onlar. Siz olmaz ki oradan olmaz ki siz oradan qeydiyyatdan çıxıb öz evinizə qeydiyyata alının da. Belə olar belə bir şey. İndi bu vərəsə torpağı. Sizin bu evə heç bir iddianız yoxdur. Bu qardaş. Torpağa? Torpağa heç bir borcum, torpağa ayrılmalı, başka bir şekilde her şey veririm. O hepsi bize başları yok. Biz çok pis eşitirik ya sesi. Anlayabilmirik ki, sesiniz darbe, çok pis gelir. İndi hanım... Ben yok diyen ona göre, maşını diyen ona göre. Saklayın maşını. Bir zahmet olun, saklayın da maşını. Bir tarafa verin, saklayın maşını. Saklamış ama sağlamışım, yola bırakın saklayın. Ha, saklamışsınız. Yani yok, torpağa bize hepsi, katası yok. Torpağa onun da, heyet onun da, sadece bağlı. O hepsi bize saklı yok. Aydındır. Gökçe xanım, sizi nə narazı salır? Siz öz narazınızı bildirin. Nədən narazısınız? Nədən qorxursunuz siz? Heç nədən qorxmuruq ki, bu adamlar buradan çıxsın. Siz bu adamlar buradan çıxsın. Məhkəməyə müraciət edin. Torpaq neçə sotdur? 3 sotun üstündə. 6 sot olub, üstünü atam aldı, verdi. Bax, həmən bu danışan oğlana. Zaura. Bəli, onu nə tərəm? Mənə xəbər eləmədən. Mənə məsəl üçün apardı ki, gedək bir yer var, gedək deyək oraya gəlirik. Aha. Bu akasiya qabağcıdan gedir, hələ bir sizi ilə danışıb ki, belə bir şey var. Aha. Siz deməsə, uçağı da baxmışsınız, demişsiniz, ged bu adamı gətir şəxsiyyət vəsikasində, gətir, görün, o adam ölüdür, diridir. Aha. Qalıbdır, yoxsa yalandan deyirsən, bu üç düz. Aha. Və belə bir şey olub. Sonra da bu, gedək, getdim, bura qol çək, bura qol çək, bura qol çək, sonra gedə bilərsən. Kimdə qol çəkdiniz? Mən də qol çəkdim. Mən əslində, mən indi bu belə bir tipli verilişlərə, bu kanal olsun, digər kanal, hamısına mən baxıram. Görürəm ki, orada deyirlər ki, bunu... İcazə olmadan... Latarisdə, ardaca, şəxs oxumalıdır. Əgər bu insan oxuya bilmirsə, ya başa düşmürsə, çörə bilmirsə, oxuyub bunu başa salmalı ki, qardaş, bax budur, xanım, buna qol çəkirsiniz, bu şeyə görə çəkə bilərsiniz, yoxsa yox? Aydındır, indi bu oldu, keç, bu kişi, bu Zaur bəy oradan ev tikib 3 sotda. Ha, 3 sotda mənim yanımda çəkir. Yaxşı, o Zaur bəy öz 3 sotda tikdiyi evində niyə qeydiyyatda deyil, sizin evinizdə niyə qeydiyyat alır? Mən deyər sizə, Elgiz, mən təmiz sözü deyim sizə. Bəli. Mənim atam öz aldığı indiki arvadı, deməli, çox çox müzakirəli, çox qırğın mərəkə eləyən xanım idi. Aha. Bir dənə belə eləyən ki, buna qədər atasına deyirdi. Aha. O da Öcək ananın təhsilində bu. Siz indi Öcək qardaşınız Zaur bəy. Bəli, bəli. Aydındır, Zaur bəy. Bax, indi sizin qardaşınızın səhətində müəyyən problemlər var. Bunların ailəsi indi kasıblar, saxlayırlar başlarını. Maşallah, əslində siz çox sevilməlisiniz ki, bu ailə necə xoşbəxt hiss edirlər özlərini. Bütün bu, deyək ki, bu çətinliklərə baxmayaraq yaşayırlar, səsləri çıxmır. Siz bir həyətdə yaşayırsınız. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Ümumiyyətlə, burada oturan bütün vətəndaşlar, biz sizdən xahiş edirik. Buradan qeydiyyatdan çıxın, gedin öz evinizə qeydiyyata düşün. Hamısı çıxsınlar. Sizin marağınız yoxdursa, niyə evdə qeydiyyatdasınız? Bir baxaq sənədə də bu, bir dəqiqə. Dörd neçə nəfər var. Qeydiyyatda deyilsiniz siz, ha? Torpağa qeydiyyat, başa düşün, vərəsəsiniz siz, vərəsə. Çıxmaq istəmirəm, aynı səbəbkən bu oğlandır. Ümumi birgə paydı. Ümumi birgə paydı. Vərəsə, ha. Vərəsə. 6 sot kişi torpağı alıb, aha. Sonra o biri oğluna 3 sotun ayrı. Bir, aha, ayrı. Bu torpağı alıb. 6 sot alınıb, bu 7 nəfərin adında torpağı alıb. İndi siz onların 3 sot torpağına iddia qaldırmaq istəyirsiniz, bildiyim gün. Yox, elə bir ki, bunlar ata bunu alıb, elə bir ki, öz adına. Aha. Sonra bunlar hamısını vərəsə kimi orada qeydiyyatda deyə, hamısından pay var. Sabahları ata rəhmətə gedəndə, hamısı o paydan mülkiyyətçidirlər.
Başa düşdün? İndi yaxşı, mən də soruşam. Bunların evindən də kiməsə pay verəcəklər? Yox, torpaqdan. Torpaq. Torpağın iki səbəbdən 3 sotlu bir var. Zahur tikib. Xanım, 7 nəfərdilər, xanım. Boşbuza dönmüşsü. Hərə gəlib oradan yarım pay, yarım pay. İki otomun içində nəfər olur. Siz elə bir ki, biz həmin olan iddia qaldırsalar, sabah Şafi bəy rəhmətə gedəndə Allah uzun ömür versin. Sadəcə siz ev tikildiyinə görə, siz təbii ki, oradan pay verə bilməzsiniz. Kompensasiya ödəyəcəksiniz. İndi hal-hazır durumla bağlı, siz müraciət edin məhkəməyə. Məhkəmə özü hər şeyi aydınlaşdırsın. Ki, sağ ol, bunlar necə məhkəmə müraciət edilsin ki, mülkiyyətçi odur. Yox, torpaqda, bunlar torpağın üstündə ev tikiblər. Həmin o torpaqda da, evdə deyil, bu xanım sizə səhvdir, qeydiyyat deyil. Həmin bu zarın evi ayrıdır, mənim qaynatamın evi tam ayrıdır. Mən sizi başa düşdüm, bunların hamısı... Bu qeydiyyat deyil, siz bayaqdan deyirsiniz mənim evimə qeydiyyat, axı bu qeydiyyat deyil sizin evinizə. Hüquq torpaq, hüquqi varisdir, hüquqi varisdir. Aydındır, Zahur bəy, təşəkkür edirik, çox sağ olun, bizə indi aydın oldu, təşəkkür edirik, sağ olun, çox sağ olun, minnətdarım. Bu, əslində torpaq və onun üstündə olan daşınmaz əmlaka vərəsəli hüququ verən bir sənəddir. Sənəddir. Əslində xanımın, mən sizə bir söz deyim, xanımın həyəcanını başa düşmək olar. Sabah hansısa bir hadisə baş verəndə və yaxud yaşla əlaqədə olaraq o vərəsəli hüququnu verən şəxs dünyasını dəyişəndə o 7 nəfərin hər biri gəlib bunları məhkəməyə verib, o evi satdıra bilər, torpağa satdıra bilər, fərq yoxdur, satdıra bilər. Və bunların pis vəziyyətdə bilər. Deyəcək ki, bəli, hərəmizə pul verin. O, ona görə bunlar gələcəyini fikirləşir və düzgün də eləyirlər. Dedi, yox, bizim heç bir gəlində olsun. 2 otağın içində 7 nəfərin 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 nə Şəfi bəy sağdır. Təbii ki, indi heç bir iddia qaldıra bilməzlər. Sabah söhbət rəhmətə gedəndən sonradan danışıldı. Söhbət o vaxtdan danışılır ki... Mənim qaynatam öz evini boş saxlayıb, boş. Öz doğma evini. Bu zarın yanında, tövlədə yanında yaşayır. Həyət anlamda 6 sotuydu. Düz demirəm. Üçünü verib də. Demək, belə çıxır ki, elə ki, 6 sotdursa, 7 nəfərdirsə, tərəfinə bax. Bölüb də hamısını. Hərəyə bir sot düşür. İndi heç kim gəlib sizin təbii ki, orada evinizi sökməyəcək və yaxud da ki, heç kim sizin evdən kiməsə pay verilməyəcək. Sadəcə bunların həqiqətən də hüquqlarıdır. Orada müəyyən bir miqdar kompensasiya alacaqlar. O da sizə düşən torpaq edə. Kim verəcək kompensasiyanı? Bunlar niyə verməlidir ki, bu yazı ailəsini saxlayıb? Ay xanım, mən 100 qısma pensiyasını Bəlkə vəziyyətlə baxacaq. Zahur bəy deyir ki, biz istəmirik. Heç vaxt heç istəmirik. Bunların narahatdır. Sadəcə narahatdır. Material qaydada... Getsinlər, bax, mən sizdim, əgər heç gələcəkdə heç bir iddia qaldırmayacaqlarsa, getsinlər, hal-hazır ki, durumla bax, material qaydada imtina eləsinlər, təsdiq eləsinlər, həmin sənətdə sizdə qalsın. Eləmirlər. Bunu məhkəmə məcbur eləyə bilməz, çünki olar hüquqi varisdirlər, pay, nə təsdiq, demək, sizdə yol... Pay verimi mi? İndi bu artıq sizin öz işinizdir, bunu məhkəmə məcbur eləyə bilməz. Əslində bu xanımla bəy çox düzgün bir hərəkət eləyiblər, sivil bir yolla indidən, yəni ata sonra olmayanda problemlər yaşamasınlar deyənə, indidən onun hüquqi həllinə çağırırlar. Mən Elgiz bəy bir söz deyim. Məsələn, kətdə mənim də rəhmətli atam torpaq almışdı, amma mən kətdə yaşamırdım deyənə anamın adına vurublar. Anam hər dəfə mən kəndə gedəndə, mən də ayda ildə xeyləm gedirəm kəndə, hər dəfə mənə yalvar ki, gedə bunu sənin adıva keçirdim. Dedim, ana, səninlə marağım var. Deyir, yox, sabah mən rəhmətə gedəndə sən sənədləşmə işini aparanda qanunvericilik tələb edir ki, sənin 8 bacı qardaşın var. Yəni, məndən başqa 7 bacı qardaşın var. Onların hər biri, onlar da xaricdə yaşayırlar. Onların hər biri gəlməlidir. Xaricdən bura gəlmək nə deməkdir, özünüz bilirsiniz. Bəli, təbii ki. İmtina eləməlidir, sənədləşmə dəyişilməlidir və s. Bunlar olmasın deyilir. İndidən o da sizin kimi verilişlərə, sizin apardığınız verilişlərə baxıb mariflərim anam. Yəni, görürsən, düzgün eləyir və bunlar da əslində düzgün eləyir. İndi gəl, biz belə danışaq. İkincisi də biraz da mənəvi tərəfə buraxaydı. İndi Zaur sap sağlam insandır. Bəli. Siz anadan ayrı atadan birisiniz, eləmi? Bəli. Ondan başqa neçə qardaşınız var? Ondan başqa... Üç qardaşı var. Ögey ananın sağdır. Ögey sağdır. Görün, nə qədər insan burada qeydiyyatdadır bu evdə. Torpağa da vərəsəli, daha doğrusu torpağa vərəsəli hüququ verilib onlara. Yaxşı, ayıb deyilmi? Əlbəttə. Bu insan fiziki qüsuru var. Əl ildi gözdən. Konkret deyək də. Bəli. Dünyanın hər yerində də belə ki, bu tipli insanlara kömək edirlər. Təbii ki. Avtobusları onlara uyğunlaşdırırlar. Bəli. Piləkənləri söküb dağıdırlar, onlara uyğunlaşdırırlar. Dövlət orqanları olsun, digər binalara. Və belə bir vaxtda siz orada 3 sotda, heç olmasa, 3 sotda 2 daxma tikiblər bunlar üçün. Ona da iddialısınızmı?
Ayıb olmaz mı ki? Sabah üzr istəyirəm. Sabah lap ata. Eləsin 100 il yaşasın, 150 il yaşasın. Rəhmətə gedəndə. Ayıb olmaz mı ki bu o 4 nəfər onlar, onların ailə üzvləri hər biri gələcək. Hər dəfə bu gözdən əlil insanı götürəcəklər, natarsa gedək. Məhkəməyə gedək, torpaq idarəsinə gedək, filan yerə gedək, filan yerə gedək. Siz ona kömək eləmək əvəzinə bu qədər problemlər yaşatmağa rəvac verirsiniz. Biz bilmirik, qardaşlar problem yaradı. Bir dəqiqə, üzr istəyirəm, buyurun, buyurun, xanım. Elciz bəy, axı biz dəqiq bilmirik ki, o qardaşlar doğrudan da problem yaradırlar. İndi bölüşdürmək istəyir. Bunu kim həll eləməlidir? Hüquqi problem var. Bunu kim həll eləməlidir, araşdırma orada? O insanlar. Yox, bunu eləyəcək Şəhla xanım, aslan. Şəhli xanım jurnalistdir, yaxşı da qələmi var, yaxşı da araşdırmaçıdır. Şəhli xanım, çox xahiş edirəm sizdən. Boynunuza götürürsünüz. Bizə lazım. Nömrəni götürəcəksiniz, bir dəqiqə. Baş Şəhli xanım gedəcək, gedin qardaşlarla görüşün, həyata baxış keçirin, kişi ilə də görüşün, ögey ananla görüşün. Gələn dəfə biz, yaxın Gülbahar xanım da gələr. İndi bizim başqa sürprizlərimiz olar inşallah. Siz götürüb gətirəcəksiniz bu şəxslərlə, bizə məlumat verəcəksiniz ki, biz hansı şəkildə fəaliyyət göstərəcəksiniz. Siz özünüz araşdırma olacaq. Təbii ki, gəşə araşdıracaq onu Şəhli xanım və bizə burada dəqiq məlumat verəcək ki, vəziyyət nə yerdədir. Siz orada baxıb artıq təyin edəcəksiniz ki, bu adamlar bu pay söhbətində hansı şəkildə bunlar hərəkət eləyəcəklər? Çünki mən düşünmürəm ki, digər qardaşlar, bizim də onlara münasibətimiz, necə ki biz onlara münasibət göstəririk, necə ki bizim ürəyimiz ağrıyır. Mən düşünürəm ki, digər qardaşlar da, yəni biz düşündüyümüzdən fərqli bir şeylər düşünmürlər. Yəni, biz obri tərəfdə fikir danışdırmalıyıq, onların münasibətini bilməliyik. Əgər elə bir iddia ilə çıxış eləyəcəklərsə, təbii ki, onda məhkəməyə verərlər, imtina eləyərlər. Amma ki, yenə də biz onları dinləməliyik. Biz keçirik, digər bir vətəndaşımız da var. Səhərdən sakitcə baxır, öz növbəsini gözləyir. Vidadi bəy, Vidadi bəy, üçüncü xanım. Qardaşım, yoldaşım. Üçüncü xanım, demək, olay yaradıbdır bu şəxsin ailəsində. Üçüncü xanım kimdir? Qardaşımın üçüncü həyat yoldaşı. Hə, qardaşınızın üçüncü həyat yoldaşı. Siz konkret o şəxsdən şikayətçisiniz? Bəli. Nəyini bu xanım? Anam sağ ol ola. Anam sağ ol ola. Üzr istəyirəm, mən bütün böylərdən üzr istəyirəm, mən ailə quranda yoldaşımla Natas şəkildə evə qeydiyyat almağa gedəndə Natas qayıtdı ki, sizin ananız da lazımdır. Mən də soruşum ki, bilmirdim. Dedim, anam nə üçün? Dedim, mülk sahibi kimdir? Ananız. Ananızın icazası olmadan heç mümkün deyil. Ana gəlib icazə versin ki, mən bunu həqiqətən gəlin kimi təqsir tanıyıram da. İcazə verirəm evə qeydiyyata. Amma bunu heç, bu oldu da, yəni. İndi qardaşımın birinci həyat yolu ki, rəhmətə getdi, ölənən zala rəhmət eləsin, eləməyək ki, 21 yaşı tamam olan günü biz onu qəbrə qoyduq. İkinci uşağı dünyaya gətirə bilmədi. Onun 40-ı çıxmaya, getdi, ikinci xanımı aldı. Qardaşım. Bəli, qardaşım. O da qala-qala. Getdi, bu üçüncünü aldı. Deyəndə dedi, kişiyəm də. Sən birinci ailənin birinci uşağın qaldı. Yəni, o İndi bu dəqiqə ailədə səbrabda iki gözəl balası var. İkinci uşağı dünyaya gətirmədi, xanımı rəhmətə getdi, birinci. Sən uşağın qədrinin bilmirsən. İkinci arvatdan da uşağın olduğu 21 yaşında qız var, günəl, Allah xoşbəxt edəsən. Onun qədrinin bilmirsən sən. Sən gəlində üçüncü arvadı almışsan. Üçüncü arvadın... Çox üzr istəyirəm, bu ikinci xanım bəhardadır. İkinci xanım deyir, rəhmətli dədəmin Xırdalanda dövlət ev verdi, kalyerdə işləyirdi, kanun kalyerdə, yüzdəydə. Orada işləyirdi. Oradan atama izad verdilər, ev verdilər. Atam da dedi ki, bala, yəni ki, qalmasın orada, ged orada yaşa. Götürüm olsa, qaçırdı. Nizami rayonu... Neçə yaşı var idi ki, qardaşınızın? Qardaşım 1969-da, indi bir dəqiqə, harca 47 zad yaşı var da. 48 zad yaşı, 69-cu evdir. O da cavan adamdır, cavan adamdır. Aha, indi evlənib, Allah xoşbaxt edəsin. Ola bilər ki, indi ikinci həyat yoldaşında isə problem yaşı. Biz onu müzakirə edə bilmərik. Bu bizim hüququmuz deyil. İnsanların şəxsi həyatı var, o özü bilər. Və sizin məsələyinizlə bağlı, deyəsən, bizim əməkdaşlar olubdur sizlə. Bəli, köyün xanım olub. İndi konkret, siz deyin bizə, nədir siz şikayətiniz? Bizim anam sağlığında, anamın icazası olmadığında gəlimiz qeydiyyata düşür. Bu üçüncü xanım. Bəli, olub bacım. İndi axı siz deyirsiniz ki, ikinci xanımdan danışır. Bu ikinci xanımdan sizin qardaşınız rəsmən ayrılmışdır. Bəli. Ayrılıb, üçüncü xanımdan rəsmi ailə qurubdur, onun rəsmi həyat yoldaşıdır, düzdürmü? Bu üçüncü, üçüncü ücə boşanır, verib boşanmıya, ücə boşanmırlar, yaşamırlar, verib boşanmıya. Üçüncü də. Başa düşəmək, bizə bu az maraqlandırır. Hə, buyur, buyur. Siz indi şikayətçisiniz, sizə görə. İndi o boşayacaq, ya bir yerdə olacaqlar, onun sizə nə adiyyəti var?
Siz indi şikayet edirsiniz ki, niyə üçüncü həyat yoldaşı sizin evinizdə qeydiyyatdadır? Bəli. Dikkatiniz bizdə olsun. Çox qısa bir zamandan sonra biz yenidən qayıdırıq studiyamıza. Reklamlar hələlik. Vətəndaş deyir ki, mən bu gəlini qeydiyyatdan çıxarmasını istəyirəm. Mən düşmən yaranmışam da bunları. Bunlar deyir ki, canım çıxsın. Canım çıxsın, pulum çıxmasın. Daşınmaz əmlaka iddia qaldırır həmin arvad. O qədər belə agresivsiz, bəlkə də anamız gizlin gedib qeydiyyata salıb, sadəcə sizə deyə bilir. Qardaşım broxidə tutan da gecənin bir aləmi. Skorunu mən gev, qışın-qışını gətirmək. Bax, mən gətirməli idim. Yox, onu gəlmək. Qardaşını sürəm. Kim gətirməli idim? Xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Həyat başdan başa imtahandı. Səninlə əl-ələ yanaşı addımlayarkən bütün çətinliklər xoşbəxt sonluğa varır. Mənə söz ver. Birlikdə yola çıxırıq. Buna hazırıqmı? Sadəcə yanımda ol. Ara hazırlaşdın, ne işdir? Biraz işlərim var. Mənim zarı işə qaytarmaq fikrim yoxdur. Xahiş edirəm, ananla bu barədə danış. Mütləq bu işi həll etmək lazımdır. Bugün atanla söhbət elədik. Çox əsəbi idi. Qəti qərarını verdi. Biz bir yerdə ola bilmərik. Atam anama belə deyil. Niyə o qızın xətrinə dəyirsən? Zahir kimdir ki bu işləri həll eləsin? Məyər mən ölmüşəm? Kamandarı heç yola gətirə bilmirəm. Tərsliyi tutub. Qərarı qətidir. Yaxşı Nərmin, tərəsəyib. Maşın o bir kişi də bizi gözləyir. Dünyanı qarış-qarış gəzən qərib Azər hansı ölkədə qəribliyini hiss etdi? Yalnız burada vətəndə özümü doğma istəyirəm. Başqa yerlərdə hər yerdə qəribəm. Təsəvvür edin ki, biz bir məntəqədən öbürsü məntəqəyə gedəndə bizi 3 BTR müşahidə edirdi. Birinci verilişini mən montaj eləmişəm, bir tərəf aparmışlar. Öldür Mana layihəsinin iştirakçıları studiyamızın qonaqları oldu. Onlar hər kəsi nəyə səslədi? Öldürmə məni ana, həm də öldürmə məni ata. Həm günahdır, ikincisi də ki, qadın üçün çox böyük bir zərərdir. Bugün cəmiyyətimizdə çox qlobal problemlərdən biridir həmin bu məsələ. Yəni, yaxşısı olar ki, o uşağı dünyaya gətirməsi. Bütün bunları və daha çoxunu səhər saat 10-da gəlin danışaqda görəcəksiniz. Ən xoş günündə sevgilisi tərəfindən tərk edilən qadın. Kürə kənardadır. Nəyə görəsə gəlmədi, kəbin kəsilmədi. Artıq o bütün pulunu varlı həyat yoldaşı tapmaq üçün sərf eləyir. İndidən planlarımızı alt-üst eləməyə başlayırsan, sən ürəyinə görə kişi axtarırsan, yoxsa cibi dolu olan kişi, hə? Türkan Şoray'ın iştirakı ilə Yalancı filmi mayın 2-si saat 19:30-da. Bizim əməkdaşlar olublar sizin evinizdə. Qarşı tərəfdən görüşüblər. Sujetimizi izləyək, sonra söhbətimizi davam etdirəcəyik. Həmən Vidadinin yoldaşı prapsiqiyyat uşağında alınmışdı icazı. Mən düşmən yaranmışam da bunları. Bunlar deyir ki, canım çıxsın, canım çıxsın, pulum çıxmasın. Bunlar ancaq pul xəstəsidir. Puldan ötəri nə üçün eləyərlər?
birinci yoldaşım rəhmətə gedib, ikinci, üçüncü də ailəmi dağıdan bunlar oldu. Qeydiyyata düşüb deyəndə ata yurdumdur. Yoldaşımdır, propiskadıyam burada, ömür boyda olmuşu. Necə ola bilər qeyri-qanuni düşsün? Hər bir yerdə oğula, evlada ev verilir. Düzümü, yeri gəlsə, lap, heç propiskada olmasa, bu yaşamaq hüququ var da övladıma görə. Anası da uşağınla qalmalıdır. Yo. Bizim damavoy bu evdə, bu evlərdə kupça yoxdur. Bu evlərdə jekdədir, orderdir, orderdə hamısı var. Baba buradan başlayır ev, baba buradan. Baba gedib de orada, 3.30. 3.30 evin içində orada 40 santılıq da divar. 40 buran, 40 buran çıxanda qalır 3.30. 2.30 da belədir. Baba içəridə 1, 2, 3 otaqdır. Yuxarıda 2 otaqdır. Hamısı onlarındır. Geyib ev alıb oradan. Orada da ev var. Xırdalanda ata yurdum vardı. O ikinci yoldaşımdan ki ayrıldım. Bir otaq verildi onlara. O düz üçdür propiskaya. Çünki mənim propiskam bura ola atamın evinə düşdülər o vaxt orada. Yəni buradan da bunu çıxartdılar. İndi də bu dünən yol sürənləri icra məmurları gəlmişdi. Dedilər ki, yəni yaşayış hüququ var. Bir söz desəz, sabah cinayət daşıysan da. Yəni biz yer yerləşdirdik, yəni bizi elə çıxan kimi tualetdə hamamdan istifadə eləmə, onlar deyir ki, təzədən məhkəməyə müraciət eləməsin. Yaxşı, bunu mən tikmişəm də, üzr istəyirəm, bu hamamda ayaq yoludur. Hardan istifadə eləməlidir? Deyir, mənim öz hüququmu mənim öz əlimdə alırlar. Adicə mən girirəm bura, girirəm deyir, Allah götürürəm, şotkan ayaqqabımı mazım, televizora xod verirlər. Satılsın ev, ata yurdumdur. Ya ev alsınlar, ya nə qədər bizə pay düşür, o paydan yəni yaşaya bilmirik də, bu cinayətə gedir. Uşağımı söyüblər, oğlumu, onda, mən də rusiyyətdə idim. Dedilər ki, gəl günə, gəldim, yoldaşım deyir ki, barışmışıq, hələ o ayrılmamışdı onda, barışmışıq 2013-də. Bəs dinmədi, dinmədi. Söz üstündən bir 10 gün keçdi, yoldaşım qayıt deyir ki, demirsən onlara bir şey. Qaldım iki daş arasında, o deyir, bıxsaqqal məsələsi. Nə qədər pis qardaş olsam da, evi verirsən yuxarı kiraya, bura yuxarıları. Yuxarıdakı evi almışsan, vermişsən kiraya. Nə qədər pis qardaş olsam, o yağışlı, o qarda orada yatanda, deyərdin ki, çıx orada yat. İndi sizin yoldaşınız gedib, amma bu evdə heç kim... Anamız adı da bezdirdilər, öldürdülər. Ağızlarından çıxan üzr istəyirəm, küçədə o söhüşü demirlər, deyirdilər, vururdular, öldürdülər. İndi qapı niyə bağlıdır? Bağlı, yox, açar yoldaşımdadır. Boşandığım yoldaşımda. Mən də ora girmirəm ki, balaca bir yerdir. Neynə məliyəm? Deyirlər ki, yoldaşınız icazə vermir sizin. Mənim evə girməyimi heç mən də istəmirəm. Çünki səsküydən orada yatmaq olmur. Səs salırlar, qışqırırlar. Getdim su idarəsinə. Su idarəsinə qayıtdım, dedim su lazımdır. Həyətimə çəkməyə. Mənə dedilər köhnə kodun, köhnə şoçkın kodun gətir. O şoçkın da kodu yoxdur məndə. Bunlar da vermədilər. İndiyənə qədər suyum da yoxdur. Bütün ayaqlarım şişir, su içində yara. Üzür istəyirəm. O dəfəyə bütün belə olmuşdu. Yaralar, gücünlə sağalıram. Da ayaqlarımın şişinə baxıram. Da hər gün asma xəstəsiyəm, qeydiyyatlıyam. Dispanserdə də hamısında qeydiyyatlıyam. Asma xəstəsiyəm. Başqa yerdə eviz var da. Bura evlərdə verib siz... Bazı məsələ gələcəkdə yoxladın da. Mənim yox, bilirəm, o deyir. Siz gəlmişsiniz müraciət kimi. Bəli, gəlmişəm, bacım. Siz sual verəm, sizin başqa yerdə eviz var. Xeyr. Qardaşımız deyir ki, evim var. Bəli, o deyə bilər. O məqayətdə dedi ki, açığı, 5.000 verməsində 3.000 vergi nə? 3.000, mən gedim qeydiyyatdan çıxıyım. Ukraynada dedi, açıq deyəcəm də, yəni xanımlar var. Mən gəb orada xanımın, rus xanımın ailə quracaq. Verədi, çıxıb gedəydi də. Mən nə pul istəyir? O qədər əziyyətlə, sən olsa pay verməlisən də. Yox, bizə... Pay verməlisən, pay vermək istəmirsən. Həyat yoldaşından xalq evlənib, evini qeydiyyata alınır. Siz ona necə etiraz edə bilərsiniz? Bu insan rəsmən bu xanımdan evlidir. Evlidir. Bəli, həyat yoldaşında evini qeydiyyata alınır. Ana sayılmır, ana icazası olmadan qeydiyyata salına bilər.
Sizin ananızdan söhbət gedir. Hə, anam sağ ol. Dedi ki, anamı döydülər, öldürdülər. O bilmirəm da kimin ünvanına deyirdi. Siz nə bilirsiniz ki, ananız ona razı olmayıb? Deyə olmayıb da. Hardan bilirsiniz? Çünki ana, anam bir savad adamdır, pas sən də bizim yanımızdadır. Yox, no. Siz elə bilirsiniz. Siz gələk ananız sağ olan vaxtda bu məsələni qaldırardınız. Ananız sağ olan vaxtı müraciət eləyərdiniz ki, bax, bu mənim anam sağ salamat, etiraz eləyir, bu gəlini niyə bura qeydiyyata alınmaz? Siz oturub gözləmişsiniz, ana dünyasını dəyişib. Mənim vəkilim oldu, amma incə başa düşürəm də, indi ana dünyasını dəyişib, gəlib deyirsiniz ki, yox, anam, siz baxın, biz necə sübut eləyəcəksiniz? Sağlığında biz məhkəmələrdə olmuşuq. Başa düşürəm də. Ananın sağlığında. Siz o qədər belə aqresivsiz, bəlkə də ananız gizlin gedib qeydiyyata salıb, sadəcə sizə deyə bilməyib. O da ola bilər. Bu mümkün deyil ki, demək mülkiyyətçi olmadan kimisə qeydiyyata sala bilməyib. Bacım, araşdırın da, qurban sizə. İndi siz niyə narazısınız ki? Həyat yoldaşını salıb öz üstündə də. Nə istəyirsiniz? Ananın icazəsi ola bilməz də. Onu da araşdırın, görək necə olur. O birisi qardaşınız nə deyir? O biri subaydır. Görək o kimin tərəfini saxlayır? Atamın, anamın rəhmətliklərin evləri olub, mülk 74-cü ildən orada yaşayırıq. Mülkdəndə ki, bizim qeydiyyatımız var orada da, üç qardaşın qeydiyyatı var orada, bir də qardaşımın yoldaşının qeydiyyatımız var. Amma ev kitabçası onların qarşısındadır, bu tək belə olmayıb. Və yaxud ikinci bir hadisəni də eləyiblər, xırdalan buradan götürüb o ikinci, arvadım ikinci yoldaşını götürüb aparıblar, salıblar xırdalana qeydiyyata. Kupçalı evə. Burada da getmiş o gün qardaşım çıxıb gəlib deyib ki, ev göydə qalır. Belə şey olur, necə yəni göydə qalır? Əgər bizim qeydiyyatımız varsa, ev göydə necə qala bilər? Tək qardaşımlıqdursa, onda mən də elə yüzün gedim, onda gətirim, qeydiyyata sala bilərəm ora. Xeyr, gəlib deyəcək kimdir? Harda, nə cür, nə tər? Amma mən də yaşamağa onu qoymayacam orada. Nə qədər sağam, nə qədər də nə olur, mən qoymayacam onu. Və söz gedən qardaşınız, yəni Bilal bəylə əlaqəniz, münasibətiniz necədir və sonuncu dəfə nə vaxt görmüsünüz? Mən onu artıq bir 3-4 aydan yuxarıdır görmürəm. Açıqın. Əlaqəm də ki, yox da belə hadisələrin əzadından sonra açarı bağlayıblar qapını. Necə qardaşdır ki, o gəlib bir o qapını açmır. O ailə qayğısı bilib, yəni o birinci uşaqların zadını mən saxlamışam, mən böyütmüşəm. Mən şəxsən qardaşımla hal-hazırda danışmıram. Yəni özü elə münasibət qurub bizi ilə. Valla, nə bilim, görmək istəmirəm bir sözlə, elə qardaşlar. Elə qardaşımı mən görmək istəmirəm. Ona görə ki, o özü saymır, nə bilim, tüfeyli həyat yaşayır bir sözlə. Qardaşıma mən şəxsən nə kömək eləyə bilərəm. O gəlib mənə kömək ummayıb. Şəxsən o arvadından qorxur. Həmən bu arvadından qorxur. Sən yuvası axtarır, açıqın deyil. Mən bu ifadəm budur. Mən deyə bilmirəm haradadır bu dəqiqə, hansı kafedədir, harada yatır. Axır vaxtlar bizim yanımızdakı kafedə orada uşaqlar dedi, orada gecəliyir, zad eləyir. Gəlmir, əvvəlcədə gəlmir. Mən görə bilmirəm onu. Gedib maraqlanırsınız mı? Mən maraqlanıram deyəndə uşaqlardan soruşub zad eləyirəm, hərdən deyirlər, görürük, görmürük, gedir. Harada bir iş zad olanda işləyib zad eləyirlər, bax belə. Allah daha qalanını bilmirəm mən. Allah, mən əsas maraqlandıran odur ki, nətəri bunu xahiş edirəm sizdən bir daha mümkünsə araşdırın. Yenə də həmin bir böyük qardaş, yox, indi bir məsələ var da, burada vəziyyət dəyişdi. Əgər böyük qardaş da bu qardaş tərəfini saxlayırsa və o da iddialar irəli sürürsə, indi burada ola bilsin ki, o xanım ikinci həyat, üçüncü həyat yol. O dedi ki, üçüncü həyat yoldaşına da artıq ayrılıb. Qadın verib boşanmaya, bəli. Qadın verib boşanmaya. Bəli, qadın boşanmaya. Uşağı var sizin? Bir oğlu var, bəli. Üzürsən, bax burada indi mənim əlimdə. Evladı da var. Onu necə qeydiyyatdan çıxarır? Ergez müəllim. Həqiqətən 2003-cü ildə, 2009-cu ilə, 2008-2009-cu ilə belə indi, bizim gəlimiz onların evində kiraya qalıb. Və oradan sonra... Kimin evində kiraya qalıb? Deyib, bu keşədə Nazım attı. Kiraya müqabilələri olub. Yox. Yox, böyle keşdi. Olmayıbsə, bəlkə də şəhərə atır. Yox, şəhər niyə bacım? Kiraya müqabiləsi olmayıbsa, bunu nəyinə təsdiq eləyə bilər ki, bu, bunun evində qalıb? Şiləlik orada inməsəsə, nə qədər qonşulardır o? Keşdədə bir an qardaşıma mı tanıyım? 2004-cü il, İsmail. Bəli. Qardaşınızın oğludur. Tanıyırsınız onu qardaşınızın oğlu kimi. Bəli. Hətta bir dəqiqə mən sual verirəm, siz cavab verirsiniz. Quzu kəsim sizə, Vidadi bəy. Demək, bu sizin qardaşınızın oğludur, o da həmin evdə qeydiyyatdadır. Bəli. Onun gələcəyini siz necə görürsünüz oğlanın? Gələcəyi xoşbəxt olsun. Xoşbəxt olsun. Bir əmi kimi də ona hörmətiniz var. Bəli.
Amma onu elmək ki, yönəldilər bizə tərəf, başa düşürüz qurban. Belə məlum olur ki, bu adamlar bu qadını öz evlərində qeydiyyatda görmək istəmirlər. Bəli. Neçə ildir orada qeydiyyatdadır? 2012-dən yoxsa 2013-dür. Nikahı varsa bunun hüququdur. Qeydiyyatdadır, salınıbsa siz burada heç nə edə bilməzsiniz. Məsələ budur. Mən də nikahlı olmuşam. Onda nəyə görə natarsa incim? Siz nikahlı olub yoldaşınızın evində qeydiyyata düşmək istəyirsiniz? Yox, mən olmuşam. Anamın icazəsi ola ola. Anam, natas mənə icazə deyir ki, bu biraz mübahisəli məsələdir. Anamız dünyasını dəyişib. Ola bilməz ki, mülkiyyətçi özü olmadan, mən bunu əminliklə deyirəm, mülkiyyətçi olmadan kimsə qeydiyyata salsın. Araşdırın, abacım. Əgər mən günahkarımsa, mənə icazə mənə əkir. Kimi araşdıraq? Axı, sizin ananız burada şahiddir, o da dünyasını dəyişib. Necə araşdıraq? Kimi yanına gedir? Natas şəkildə qolu var. Natas da gedir, anam icazə veribsə, onun natas şəkildə qolu varsa, mən... Evi qeydiyyata alınanda, vətəndaşın mütləq orada qolu lazımdır. Bu gəlin gəlibsə... Kupçası olmalıdır mülkiyyətçi. Həyət evi də yəni. Həyət evi də olsa. Bəli. Damova knişka. Knişka olmalıdır. Bəli. Həmin adam getməlidir, ərizə yazmalıdır. Bir də ki, demək, qeydiyyata düşən adamın ərizəsi olmalıdır ki, mən bu adamı bura qeydiyyata salıram. Tərəf də demək, ərizə yazmalıdır ki, mən qeydiyyata düşürəm. Yaxşı, biz olsun, biz bunu yoxlayarıq. Bu problem deyil ki. Araşdırın da nə olar. Qeydiyyatdan çıxmayla siz nə qazana bilərsiniz? Siz var hüququdur. Siz yaxşı, bir dəfə mən ananın oğluyam da. Bir dəqiqə hüququm, onu mən də gedəndə amma natası. Ay yoldaş, bir dəqiqə üzr istəyirəm. Həmin qadın sizin qardaşınızın 3-cü, 4-cü, 50-ci arvadıdır. Bəli, bəli, bəli. Mətləbə heç bir dəxli yoxdur. Qardaşın hüququdur, bu qadının hüququdur. Qadın nədir, nə deyil, onun da sizə dəxli yoxdur. Mən sizi də başa düşürəm. Bəli, böyük qardaş da başa düşürəm. Düz deyir. Azərbaycanın oğlanları gediblər Rusiyaya. Orada gülbəcə oyunlardan çıxırlar. Gəlirlər burada bir nəfərlə nişanlanırlar, evlənirlər. Bir ildən sonra təzədən yenə qayıdırlar orada. Yenə də min oyundan çıxırlar. Gəlirlər təzədən belə problemlər yaranır. Və o problemi artıq, hörmətli Sınaxan, o problemi artıq Elgiz bəy. O gedib 3 dənə ailə, 3 qadının həyatını körləyib də. Bəli, bəli. Azərbaycan. Biz konkret ondan onun həyatında qarışa bilmərik. Yox, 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 indi yox. Konkret müraciətdən söhbət gedir. Vətəndaş deyir ki, mən bu gəlini qeydiyyatdan çıxarmasını istəyirəm. Gəlin də ananın sağlığından orada qeydiyyatdadır və onun evladı var. Evladı da əmi kimi qəbul edir, deyir, mənim qardaşımın oğludur. Elgiz olmasın, kim olur olsun, onun mümin. Necə biz qeydiyyatdan çıxara bilərik? Mən xanımın deməli nikahı var. Hələ axı qadın pay istəmir. Hələ başa düşürsüz ki, gəlib bilirsiniz, mən deyim, bu kişinin qorxusu nədən ibarətdir? Bu, qabaqdan istəyir ki, sonradan baş verəcək hadisələrin qarşısını alsın. Qardaşı bir yerdə yaşayırdı, bu qadından bir yerdə nikahda idi, yaşayırdı, uşaqlar da var idi. Ara sakit idi. Elə ki, qadın gedib boşanmaya ərizə verib, axı boşananda evin bölgü məsələsi var. Burada istəyir ki, indidən işini bərk tutsun, o qadını hələ məhkəmə olmamış qeydiyyatdan çıxartsın ki, oradan ona pay düşməsin. Başa düşürsünüz, bu məsələ bundadır. Elgiz müəllim, oradan ona pay düşmür, pay düşmür. Bax, bunu insanlarımız yanlış anır. Qeydiyyat heç nəyi həll eləmir. Qeydiyyata düşmək, o demək ki, o evdə səndən pay verir. O evdə sənin istifadə hüququ müəyyənləşdiriləcək. Sən buradan istifadə eləyə bilməsən, sən orada pay tələb eləyə bilməsən, ala bilməsən, sata bilməsən. Sadəcə istifadə eləyə bilərsən. Onların heç birinin orada sənədi yoxdur. Yəni, deyirlər ki, sadəcə torpağa bələdiyyə bir verir. Yox, torpaq deyil, o vaxt. Ev sənədlidir, çıxarışınız var. Pasport, bələdiyyə. Çıxarışınız var. Yox, kutu yox. Qeyri qanunu. Fikir verin, gəlib bir dəfə evlənib. Bəli. Yoldaşı ölüb, bunlar böyük qardaş. Rusiya getmək istəyirdi, bu Rusiyada olmuyor. Başqa, başqa sözüyüm. O oğlan olubdur, Rusiya gəlib. Olmuyor, dilə getmək istəyirdi, pul istəyirdi, deyim mən. Olub, Ukrayna Lvov şəhərində olub, bəli. Olub, amma orada evlənməyib ki. Üç hər çıxarım Azərbaycanlıdır. Bilirəm, sözümün canı nə idi? Böyük qardaş onun uşağını saxlayıb da kömək edir. Bəli, o birinci rəhmətli gəlinimizdən, bəli. Birinci ailə problemli oldu, böyük qardaş bəlkə ona görə evlənməyib, o problemi. Bəli, evlənməyib, bəli. İkinci arvad alır. Bunların atalarından olan ümumi mülkiyyətini ikinci arvada bağışlayırlar və hələ bir üçüncü arvad da alır. Bəli, bəli. O arvadla problem yaşayır, o problemi həll etməmiş, təzədə arvad ondan boşanır. Bəli. Və yenə də bunların iki qardaşın da birgə mülkiyyəti olan həmin o daşınmaz əmlaka iddia qaldırır həmin arvad. Üçüncü arvad. Bəli, üçüncü arvad. Çünki o boşanıbsa 100% o özü qapını bağlayıb. İdealdir ki, o evi verməyə. Qardaşım, niyə o açar götürür? Üzr istəyirəm, deyir, mən sözlə qalıram da, belə deyək. Kişisən də, həmin arvadın hüququsa, mənə deyirlər ki, qardaşın o evdə o qapını niyə qırmır? Deyirəm, qardaş, mənə niyə deyirsən? Onun hüququdur. Öz sənəddə, qanunu, şəkildə, nikaha düşüb, qeydiyyata düşüb, sizin, bilmirəm, istəyirsiniz. Aydındır, vaxtınız bitti sizin. Biz yoxlayaraq görək anamız sağlığında hansı şəkildə razılığını verir. Qardaşım bronxitdə tutan da gecənin bir aləmi. Skorunu mən gəlib qışın-qışını gəlib.
gətirməli idin? Yox, onu gətirməli. Qardaşınız üçün eləmişsiniz. Yox, gətirmişəm. Kim gətirməli idin? Yox, qardaş deyə gətirmişəm. Mən bir dənə axırıncı bu qeydiyyat ki var ha, üç zaman. Onu bir dənə onu araşdıraq. Aydın, araşdıraq. Bununla verişə çıxmaq. Problem deyil. Araşdıraq onda. Sevdə xanım var burada. Sağ ol. Sevdə xanım var. Sevdə xanımı dinləyək. Sevdə xanım, buyurun, sizi eşidirik. Sizin nədir? Sizi narahat edən məsələ nədir? Buyurun, bəli. Sovetski söküntüsü ilə əlaqədar, yəni AMM-in yoldaşı Aydınova Şahnaz, Aydınova xoş qədəm, mənim bibim və analığım, yəni atamın ikinci yoldaşı. Yəni onlar yəni evə alıblar, yəni qərar qüvvədə olmaya-olmaya, bir də ki, notariatda mənim adım, familiyam ola-ola, yəni mənə kompensasiya da verilməyib orada. Yəni, deyilər, yəni ki, o qohumlarınız kompensasiyasını alıblar. Son qəpik, köpük qəpik, alıblar, qəpik qədər. Hə, alıblar. Amma sizə verilməyiblər. Yox, heç kompensasiya verilməyib. Aha, buyurun. Yəni indi bu var, budur sizə. Nə qədər pul alıblar ki, təxminən? 170 minə yaxın. Siz həmin evdə qeydiyyatdaydınız? Bəli, doğulduğum tarixdən, yəni bir gündə, bir anda mən oradan heç ayrılmamışam. Aydındır. Burada hansısa biraz anlaşılmazlıq olub, məsələni də biz araşdırarıq inşallah. Süleyxan xanım, siz sənədlərə baxarsınız. Hörmətli tamaşaçılar, bizə ayrılan vaxt sona çatır inşallah. Yaxın zamanda biz hər üç şəxsin məsələsi ilə bağlı sizə məlumat verərik. Yəqin ki, bu belə də olacaq inşallah. Ona görə də bizim həmişə olduğu kimi verilişimizi seyr etməkdə davam edin. Özünüzdən və yaxınlarınızdan müğayət olun. Allah qismət eləsə, görüşərik. Sağ olun. Elin gözündə bu dəfə. Bizə ehtiyacı olan insanlara əl tutaq, kömək eləyək. Söz verdik, əməl etdik. Biz bu ünvana bu köməyi dəstəyə göstəririk. Mən söz verirəm, istənilən bir bundan bağlı aksiyalarınıza qoşulacaq. İndi onun 14 yaşı var. Onun 14 yaşı var o uşaq. 14 yaşı var onun. Belə verirsə heç olmasa. Xeyriyə aksiyasına onlar da qoşuldu. Və belə xeyriyə aksiyalarını keçirdiyinizə görə sizə minnətdaram. Adəmi yoldan eylədi xəlvət. Aydan arıq sudan dur.